Her vaxtın xeyri Azərbaycan. Axşam saat 11 tamam. Region TV-də və ölkənin 5 bölgə televiziyasında günün ardıncağını izləyirsiniz. Biz başladıq gün ərzində olanları, gün ərzində yaşananları, Azərbaycanda yaşananları və Azərbaycan üçün yaşananları sizə çatdıracağıq. Qurtuluş gününüz mübarək bu arada. Və biz vaxt itirmədən keçirik bir anonsa, qısa anons eləyib sonra qayıdırıq studiyaya davam edəcək. Təcili yardımda həkim çatışıdır. Problemi araşdırdıq. Tur paket alarkən diqqətli olun, xüsusən səyahətə gedənlər, ölkə xaricinə gedənlər. Ağsu dolayları açıldı, gözünüz aydın. Hamısını bircə-bircə deyəcəyik öz yerində. Amma bütün bu mövzularla bağlı bizə yaza bilərsiniz Facebook səhifəmizə. Murad Həşimov səhifəsini axtarıb tapsanız görəcəksiniz. Azərbaycan hərfləri ilə axtarsanız çıxacaq qarşınıza və günün ardınca hashtag ilə, deyəzlə, siz bizə yazdığınız bütün fikirləri göndərə bilərsiniz. İstənən paylaşımınızda günün ardınca yazsanız, biz sizin yazdığınızı görəcəyik. Nəinki biz, hər kəs görəcək. Və telefonumuza zəng vura bilərsiniz. Qaynar xəttimiz var. 050-271-65-84 hal-hazırda titrdə görürsünüz. Burada gün ərzində 24 saat baxırız. Hamısını biz nəzərə alacaq təbii ki. Və vaxt itirmədən biz birinci xəbərlə başlayırıq, deyərlərini səsləndirəcək. Birazdan da İlham mənə qoşulacaq və gün ərzində olan kriminal hadisələrdən məlumat xəbər verəcək. Getdik, publikanın yazdığı xəbərlə başlayırıq. Publika yazdı ki, əslində çox gözlənilən bir xəbər yazdı. Bugün 350 məhbus azadlığa qovuşdu. Azadlıq əvəzsiz bir hissdir, əvəzsiz bir neymətdir. İnsan dəyərinin azadlıq olmayanda təbii anlayır. Amnistiya haqqı bugün 350 məhbusa şamil edib, bu barədə Baş Prokurorluğun mətbuat xidmətində məlumat verilib. Onlardan 216 Bakı, 134-ü ölkənin digər yerlərindəki cəza çəkmə müəssisələrindən azad edilib, azadlığa buraxılanlardan 9-u qadındır, 350 nəfərdən 9-u qadındır, qalanları kişilərdir. Və keçdiyi APIA. APIA yazdı ki, QİDİƏT-dir bu təşkilatın adının qısaltması. 47-ci iclasının gündəliyinə üzv dövlətlərdə qaçqın və məcburi köçkünlərin vəziyyəti ilə bağlı məsələlər salınıb. Bu barədə buradakı nümayəndə heyətimizin rəhbəri Eldar Quliyev məlumat verib APİ-yə. İclaslarda üzv dövlətlərdə qaçqınlarla bağlı məsələnin siyasi, iqtisadi, sosial, təhsil, mədəni aspektləri barədə müzakirələrin aparılacağı qeyd olunur. Bu iclas, deməli, iyunun 28-dən 30-una qədər Moskvada olacaq. Və Moskva demişkən, Rus, Azərbaycan, belə deyək, münasibətlərindən bağlı bir xəbər var əslində. Tarix İnstitutu 2 nöqtə, deməli ki, Ruslar Gülçəyilə gəlməmişdir. Söhbət nədən gedir? Trend yazdı. Azərbaycanda tarix təhsilləri direktor mavini Cəbi Bəhramov deyib, Rusiya kütləvi informasiya vasitələrində Azərbaycanın tarix təhsillərində Rusiyayla bağlı məlumatların düzgün verilməməsi bu ölkənin işğalçı ölkə kimi təqdim edilməsi ilə bağlı səslənən iradlara münasibət bildirərkən deyib və ətraflı, açıqlamalı formada trenddə var. Daxil olub öyrənə bilərsiniz. Başlığı belə yazılır ki, deməli idi ki, Ruslar Gülçəyilə gəlmişlər bəyəm. Bax, belə başlıqla yayılan xəbərdir. Və Millaza keçirik. Millaz yazdı ki, Azərbaycan BMT-nin İqtisadi və Sosial Şurasına üzv seçildi. Deməli, BMT Baş Asambleyasında İqtisadi və Sosial Şuraya 2017-2019-cu dövrü üzrə keçirilən seçkilərdə Azərbaycan 176 səs toplayıb, şuranın üzvü olub, səs vermədə 193 ölkədən 185-i iştirak edib. O, ortada 9 ölkənin hansı olduğu maraqlıdır. Nəticədə 18 yeni üzv qəbul olunub. Azərbaycanla yanaşı Rusiya, Koreya, BMT və onun ixtisaslaşmış qurumlarının iqtisadi, sosial sahələrdə əməkdaşlığını koordinasiya edən başlıca orqanlardan biridir. Təşəkkürlər o 176 səs verən ölkəyə. Və davam edirik. Aznisun yazdığı xəbərlə. Bu barədə biz əslində bir neçə gün ərzində məlumatlar vermişdik, mütəxəssislərlə bağlantı eləmişdik. Daşqınlarla, çayların səviyyəsi ilə və s. və ilaxır. İndi belə bir xəbər yaydılar. Kür və Araz çaylarında monitoring keçirilir və nəticələri. Təhlükə var. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Ətraf Mühit üzrə Milli Monitoring Departamenti Kür və Araz transsərhət çaylarının həparıb. Bu, sələ və daşqına aid dövr çiklənmə ilə bağlıdır. Monitoring nəticələrinə əsasən Gürcistan və Ermənistan ərazisindən təmizlənmədən birbaşa su obyektlərinin axından məişət tullantıları və sənayi müəssisələrinin, çirkab sularının təsiri nəticəsində kür və onun qollarında biogen maddələrin miqdarının normadan dəfələrlə artıq olması
müşahidə olunub. Nə deməkdir? Ehtiyatlı olmaq deməkdir. Suyu da üfürüb içmək lazım deməkdir. Və hər kəsdən də hər kəsə də hər şeydə diqqət eləməliyik. Bax bu deməkdir bu xəbər. Daha bir diqqət olunması məqam var. İnsan günün istənilən saatında bir tibbi problem yaşaya bilər. Ona kim gəlir? Təcili yardım gəlir. Amma təcili yardımda deyirlər ki, həkim çatışmazlığı var. Varmı? Təcili yardım, buyurun. Həsənin adı. Əksəriyyətimiz təcili tibbi yardım maşınının ünvana bir an tez çatmasını həyəcanla gözləmişik. Hər saniyənin saatlar qədər uzun sürdüyü bu dəqiqələrdə son ümid yerimiz məhz bu şəxslərdir. Lakin həyatımızı etibar etdiyimiz tibbi işçiləri müxtəlif səbəblərdən bəzən hadisə yerinə gecikirlər. Gördüyünüz kimi sonuncu təcili yardım maşını da çağırışa getdi. Bu o deməkdir ki, növbəti dəfə çağırış olarsa artıq burada həkim olmayacaq. Bu da əlbəttə ki olubdu. Gedişən vaxtlarda olubdu. Gəlib çatmayan vaxtlarda olubdu. Deyiblər çağırışda yox. Vaxtımız yoxdur. Elə vaxta gəlib çatdılar ki, gördülər xəstə ölübdü də. 180 mindən çox əhalisi olan Şəkidəki təcili tibbi yardım stansiyasında gün ərzində cəmi 2 növbətçi həkim briqadası çalışır. Həkim sayının azlığı üzündən baş verən gecikmələr isə xəstə yaxınlarının haqlı narazılıqlarına səbəb olur. Elə vaxt olub ki, skoru təcili yardım çağıranda deyiblər ki, gec gəlib. Çağırışda da nədədir? Məsələn, mənim başda bir kitabə gəlibdir. Müşahidələrimiz də göstərdi ki, yaradılan maddi texniki baza, təcili tibbi yardım maşınlarının sayı və digər lazım avadanlıqlar kifayət qədər var. Ancaq bu ləvazimatlardan istifadə edən həkimlərin azlığı görülən bütün müsbət işlərə kölgə salır. Bir əvvəllər biz aklatiyarım işləyərim olsaydı, 9-12 dəfə gələrdim. O boşluqlar da aradan götürülərdi. Xaçmazda da eyni problem yaşanır. Hətta təcili yardımda ixtisaslı həkim çatışmadığından hadisə yerinə orta tibb işçisi göndərməli olurlar. Amma ağır qəzalar zamanı bu hal keçərli olmur. Belə halda hadisə yerinə mütləq təcrübəli və ixtisaslı mütəxəssis getməlidir. Qışqırıq, stres, gərginlik. İndi mən həkimdən və orta tibb işçisindən başarıq istəyirəm ki, həm əhalini sakitləşdirsin, həm orada qəza nəticəsində travma alan, zədə alan xəstələri maşınlara yerləşdirilsin və onlar xəstəxanalara gətirilsin. Bu çətinliklərdən biri də onlara edilən hücumlarla bağlıdır. Belə hallar xüsusilə qəfil ölümlər zamanı baş verir. Yaxınını qəfil itirən ailə üzvləri bunu qəbul edə bilmir. Günahı isə həkimlərdə görürlər. Bu kimi çətinliklərin şahidi olan gənc mütəxəssislər bu peşədə işləməkdə tərəddüd edirlər. Bizim təcili yardımda vəziyyət daha da pisdir. 18 həkim əvəzinə 7 həkimim var. 4 briqada əvəzinə 2 briqada çıxarım günləlik. Əvvəllər təyinatla gəlirlər, inisi qurtaranlar məcburi 3 il gəlib rayon yerində işləməliydilər. İndi təyinat söhbəti yoxuşub. Bir ay ərzində təsəvvür edin ki, biz 1000-ə yaxın çağırış edirik. Gündə hardasa 25-30-35 çağırış edirik. Və bu 1000 çağırışdan heç ola bilməz ki, 1000-i də yəni, rahatlıqla gedib eləyə bilək. Bir məsələ də var ki, təcili tibbi yardım maşınları təkcə hadisə və çağırışla bağlı işə cəlb. Artıq məsuliyyət düşür vətəndaşların üzərinə. Hər xırda narahatlıq üçün təcili tibbi yardım stansiyasına müraciət edənlər, daha ağır vəziyyətdə olan xəstələrə düşünərsə, problem bu qədər kəskin hal almaz. Buradan ən ucqar kəndə getmişik. Gecə qabarına görə deyir, yata bilmirəm. Gecə saat 1-də. Bir analgin dimidol vurmuşuq, gəlmişik. Yəni biz bu gedib gəldiyimiz müddətə Yevlaqda neçə çağırış edə bilərik. Ancaq istənilən halda bölgələrdə təcili tibbi yardım stansiyalarında həkim çatışmazlığının aradan qaldırılmasına ehtiyac var. Çünki adından da göründüyü kimi bu stansiyaların vəzifəsi vətəndaşlara təcili və təxirəsi. Bəzən qınayırıq həkimləri, çünki pərdənin arxasını fikirləşmirik və pərdənin arxasına xəbərimiz olmur. Deyirik, niyə gec gəldilər, niyə çatmadılar, nə bilim, niyə eləmədilər. Amma belə bir problemlər də var. Onları da anlamaq lazımdır. Buradan bütün təcili yardımda çalışan bütün mütəxəssislərə salamlar, işiniz uğurlu olsun. Yetər ki, bir çağırışı getməyəsiz, çağırış olmasın ən əsası. Və davam edirik, digər xəbərlərimiz var. Qafqaz İnfo yazdığı bir xəbərlə davam edəcəyik. Bayaq anonsda da vurguladıq ki, Ağsu Pervalı deyirlər, Ağsu dolayları açıldı. Burada hərəkət tam bərpa olunub. Qafqaz İnfo yazır ki, Azər Avtoyolu mətbuat xidmətindən məlumat veriblər. Bakı, Şomaxı, Yevlax yolunun 143 yüz işlərindən başlanmışdı. Xeyri uğurlu olsun və sağ-salama gedib gələksiniz. Millaz yazdı ki, Azərbaycanda gizli polislər iş başında.
Aha, artıq gizli yol patrul xidmətləri tək Bakıda deyil, Respublikanın bütün maşın yollarında fəaliyyət göstərir. Bu barədə Dövlət Yol Polisi İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi məlumat verib. Sayt yazır ki, onun sözlərinə görə gizli polislərin fəaliyyətə başlaması yol nəqliyyat hadisələrinin azalmasına təsir eləyib. İnkişaf etmiş ölkələrin əksəriyyətində belə gizli xidmətlər var. Bu xidmətin fəaliyyəti çox xüsusi, müasir texnika avadanlıqlara çox ehtiyac yoxdur. Bunun üçün avtomobildə bir kameranın olması bəsdir. Amma maraqlı bir məsələ, mülki vətəndaşlardan ibarət bu əməkdaşlar avtomobilləri saxlamaq və cərimə sosial şəbəkələrdə buna qarşı etiraz edənlər var idi. Lazım deyil, nəyimizə lazımdır, niyə bizi gizli, nə bilim, izləyirlər, nə edirlər. Amma həqiqətən də nəzərə alındı ki, gün ərzində Azərbaycanda İlham hər gün maşallah dırnaq içərisində bizə bu bağlantıda maşın qəzaları ilə bağlı xəbərlər deyir. O, bütün bunların sayının azalması üçündür. Bir balaca özümüzə nəzarət eləsək, bir balaca o adrenalin tutkusunu bir boğa bilsək yolda, sürətdən qaçsaq, diqqət eləsək, yol hərəkət qaydalarını diqqət eləsək, heç birindən əslində qorxmağa və ehtiyatlanmağa da əsas yoxdur. Hamısı da təhlükəsizlik üçündür. Və bu günlərdə artıq tətil başladı, məktəblərdə tətil başladı, bir çox iş yerlərində məzuniyyət dövrü başlayır. İnsanlar axın eləyirlər gəzməyə, istirahətə. Bəziləri ölkə daxilində istirahət eləyir, bəziləri ölkə xaricində istirahət eləyir, tur qoyub, nə bilim, qab tur, kağız tur, qələm tur, nə isə bir şey qoyub və xidmət təklif eləyir. Hansına güvənmək olar, necə güvənmək olar? Pulunuz ortada içməyəcək ki, və yaxud da verdiyiniz pulun müqabilində keyfiyyətli xidmət görəcəksinizmi? Gedib otelin sıçan yuvası olduğunu görməyəcəksiniz ki, baxın. Ötənin bu vaxtlar idi, mən səfərə hazırlaşırdım istirahət üçün. Sosial şəbəkələrin birində tur paketinə üzv oldum Türkiyə üçün. Orada çox şərait yaxşı idi, yəni şəkildə görsəndiyi kimi yaxşı idi, qiymətlər normal idi. Pulunu ödədim, hər şey yerində idi. Getdiyi ora qarşılanma çox sıfır oldu. Hər şey sıfır, yəni o sosial şəbəkədə göstərilir. Şəbəkə toruna düşən yeganə şəxs deyil. Yəni, dəbdəbəli otel görüntüləri və həmin dəbdəbənin fonundakı ucuz qiymətlər monitordan çoxlarımızı cəlb edib. Amma hər zamanki kimi ucuz ətin şorbası dadsız və duzsuz olub. Turizm informasiya mərkəzlərindən isə lisensiyalı ofislərə müraciət etmək tövsiyə olunur. Çox azanzaqlı vəziyyət ki, hələ üzr istəyirəm bu sözümə görə bir butka qoyub, butkanın içində hər bir məhsul turizm və yaxud da ki, aviabilet daşımalarının fəaliyyətini göstərir. Bu da əlbəttə ki, həm Allah turistlərimizin aldanılmasına gətirib çıxardır, turizm şirkətlərinə güvənsizliklər gətirib çıxardır. Tanınmış bir neçə ofis var. Onları müraciət eləsinlər. Yəni, qiyməti görə bilərlər, hər hansı bir kimdəsə. Onu mütləq və mütləq bir nəfərdən yox, bir neçə ofislərdən və hər nə məlumat lazımsa ola verəcəklər. Amma turizm agentliklərinə müraciət aldanmamağın qarantı deyil. Yəni, sosial şəbəkələrdə bizi virtual aldadanlarla yanaşı, real aldadanlar da olur. Bu zaman nə etməli? Diqqətli olsunlar, normal ofislərə yaxınlaşsınlar, qiymətləri aldanmasınlar. Bəzən qiymətlərdə çox fərqli qiymətlər verib insanlarımızı aldadırlar. Biz onları çox müşahidə eləmişik. Müqavilələr tələb eləsinlər. Hər bir tur müqavilələri var. Tur aldıqsa, o həmən müqavilələri tələb eləsinlər. Və aldıqsa həmən turları otel varsa, misal üçün... Axud səhlənkarlıq, qərib ölkədə qəriblik hissimizi birə-beş artıracaq. Yəni, qəhrəmanımız mehmanın Antaliyadakı mehmanlığına bənzəyəcək. Əlqərəz, virtuallıq, rahatlıq. Ciddi məsələdir. Problemin ucunda əl aşımdan da olmaq var, vələ aşımdan da. İndi biz turizm üzrə ekspert Ruslan Quliyevlə bağlantı yaratmışıq. Ər vaxtınız xeyirli olsun, müəllimlər. İlk öncə hər hansı bir şirkətə müraciət edən zaman əvvəla sosial mediada, televiziyada və yaxud öz dostları arasında tanınmış, adı keçən şirkətlərə əslində müraciət etməlidirlər və eyni zamanda şirkətə daxil olan zaman bir vizual olaraq bir şirkətə bir göz gəzdirmək lazımdır. Əvvəllər bildiyiniz kimi turizm lisensiyası ilə fəaliyyət göstərən şirkətlərin siyasi hər zaman açıqlanır. İndi hal-hazırda lisensiyalar düzdür, ləğv olunubdur. Ancaq bu demək deyil ki, bu bazarda hansı xaos yaşanmalıdır. Düşünürük ki, vahid turizm reyestrinin yaradılmasından sonra bu məsələ öz həllini tapacaq. Əslində,
turizm fəaliyyətiyle məşğul olan şirkətler mütləq hansısa formada akreditasiyadan keçməlidirlər. Paketlerin deməli, zamanətli şəkildə realizasiyası burada önəmli məsələlərdən biridir. Və ilkin danışıqlardan sonra düşünürəm ki, ödədikləri ilkin və bütün tam məbləğ ödəniş qərzini və eyni zamanda sifariş müqavilənin tərtib olunması bu məsələdə çox vacib amillərdən biridir. Deyək ki, məsələn, kimsə tur paket aldı, getdi istirahət, amma razı qalmadı, narazıdır. Etiraz eləyib, nəyəsə dəyişdirə bilirmi və yaxud da ödədiyi pul geri ala bilirmi? Bu ilə bağlı bizim turizm assosiasiyalarının qaynaq xətləri fəaliyyət göstərir. Eyni zamanda Mədəniyyət Turizm Nazirliyinin qaynaq xətləri fəaliyyət göstərir və ən azından bu şikayətləri orada ünvanlanmaq olar və təbii ki, bu məsələnin yuridik həllidə müxtəlif yuridik instansiyalara da müraciət edə bilərlər. Əgər bütün deməli, turizm yollayışı və digər rəsmi sənədlər iki tərəfli imzalanıbsa. Təşəkkür, İlhamla bağlantımız olacaq. Gün ərzində olan kriminal olayları bildirəcək. Amma reklamlardan sonra yetirək reklama. Yaratmışdı ki, bizi bu xaosdan, bu çətin vəziyyətdən Heydər Əliyev qurtara bilər. Unutmayın, biz mədəniyyətin içindəyik. Siz də bizi izləməyə davam edin. İndi mən başlayıram. Ay kişi, yadında saxla. Mənim rus dilli qızlardan xoşum gəlmir. Biri, yaxşım, sənə təsir. Ujus. Ölürəm də sən rus dilində danışanda. Sən orada biraz uşaqları əyləndirsin. Yaxşı. Ağzına bir yoxdur, sən qoyaram ağzına. Yəni ki, hər şey əladır. Rejissor qardaş, qaban alım o senaristə denən bu toy məsələsini biraz uzatsınlar, ha. Bu yarışın qaydaları çox fərqlidir. Hazırda dünyanın ən yaxşı 30 qatili son. Həlledici yarışı hazırlaşır. Bu yarışda 10 milyon dollar dəyərindəki mükafat və dünyanın ən yaxşı döyüşçüsü adı uğrunda mübarizə aparacaqlar. 30 nəfər sui-qəsçi və 10 milyon dollar dəyərində mükafat. Yarış trilleri iyunun 17-si, gecə saat 1-in yarısı. Və bütün məsələləri biz davam edirik, xəbərlər davam edirik, İlhamla bağlantı eləyəcəyik. Və mən baxdım, Mədəniyyət Turizm Nazirliyinin internet səhifəsində qaynar xətt olaraq bir nömrə qeyd olunub, 147-dir. Araşdıra bilərsiniz, bura zəmr bilərsiniz, bu cür problemlərlə bağlı, əgər üzləşsəniz. Qərarını açıqladı, axşam üstü, isti-isti. Azərbaycanda Yusif və Zəhralar artır. Salam, Murad, axşamın xeyir. İlham, gün necə keçdi? Hansı hadisələrdən xəbər verəcəksiniz? Murad, hadisədə Gədəbəydə qeydə alınan bıçaqlama faktı ilə bağlı polis həmin şəxslərin qadağan olunan maddələri kimdən və necə əldə etməsini araşdırır. Qadın həyat yoldaşının ilk xanımından olan qızının evini soydu. Nə məqsədlə soyub, bunu da birazdan biləcək. Digər məlumatlarımız da olacaq. Odur ki, bir neçə saniyə sonra tam təfərrüatı ilə təqdim edəcək. Buyurun, təqdim edin. Biz sonra qayıdıb davam edəcək. Digər xəbərlərimiz var və günlərlə gözlənən FED-in qərarı açıqlandı. O çox dərəcələr dəyişirmi, dəyişirmədimi birazdan biləcəyik. Bir də axşamınız xeyir. Axsavada piyadanın ölümü ilə nəticələnən yol qəzası baş verib. Rayon sakini Səxavad Osmanov idarə etdiyi Mercedes markalı avtomobillə yolun kənarı ilə gedən Biləsivar rayon sakini Elnur Dövlətova və Göranboy rayon sakini Cəlal Abbasova vurub. Hər iki şəxs hadisə yerində ölüb. Göranboyda da qəza qeydə alınıb. Gəncə şəhər sakini Ziyad Abdullayev idarə etdiyi Lifan markalı avtomobili yolun kənarındakı ağaca vurub. Nəticədə sürücü hadisə yerində keçinib. Sərnişin Gədəbəydə son zəng şənliyi heç də ürəyə çıxan sonluqla nəticələnməyib. İçkinin təsirində olan gənclər bıçaq davasına çıxıblar, 2 nəfər xəsarət alıb. Gəncədə də 31 yaşlı kişi bıçaqlanıb. Gədəbəy rayonunun Çallaş kəndi digər yaralı 21 yaşlı Yaşar isə Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına çatdırılıb. Vəziyyətin nisbətən ağır olduğundan reanimasiya şöbəsinə yerləşdirilib. Təcili tibbi yardım xəstəxanasına cərrahiyyə şöbəsi qəbul olub və onun üzərində əməliyyat aparılmışdır. Diagnoz qarın daxili kəsən kəsilmişdir. Gədəbəy rayon polis şöbəsindən verilən məlumata görə Nəbiyevlərin hansı şəraitdə bıçaqlandığı hələlik dəqiq məlum deyil.
Lakin davanın iştirakçısı olan bir nəfər 17 yaşlı Sərxan Tağıyev şübhəli şəxs qismində saxlanılıb. Qədər spirtli içki qəbul etdikdən sonra sevdikləri qıza görə qan töküblər. Gəncə şəhərinin Sadıllı qəsəbə sakini Urfan Məhərrəmov da kəsilmiş-deşilmiş xəsarətlərlə şəhər təcili tibbi yardım xəstəxanasına gətirilib. 31 yaşlı şəxs dərhal əməliyyat olunub, vəziyyəti ağırdır. Təcili tibbi yardım xəstəxanasına qəbul olunubdur və əməliyyat aparılıbdır. Diaqnozu döş qəfəsinin daxili keçən kəsilmiş-deşilmiş yarası. Hal-hazırda xəstənin vəziyyəti ağır stabildir. Urfan Məhərrəmovun bıçaqlandığı bildirilir. Hadisənin kim tərəfindən və hansı şəraitdə törədildiyi isə araşdırmalardan sonra bilinəcək. Hər iki faktla bağlı cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Sabirabad rayon polis şöbəsinin Qara Güney polis bölməsinin əməkdaşları Xaşxaş 2016 tədbirlər planı çərçivəsində əməliyyat həyata keçiriblər. Nəticədə narkotik tərkibli bitki əkib becərən bir nəfər polis tərəfindən saxlanılıb. Sabirabad rayon sakini həyətindən çətənək yolları əkib becərdiyinə görə polis tərəfindən saxlanılıb. Rayonun Surxayabad kənd sakini tədbirlər planı çərçivəsində yaxalanıb. Əməliyyat axtarış tədbirləri zamanı onun yaşadığı fərdi yaşayış evinin həyət yanı sahəsinə bax. Necə? Sual eləmək üçün əkmişdim, bir də birini satıb. Gəncədə yabanı halda bitən narkotik tərkibli bitki aşkar edilib, özü də nəzərinə çox 1,5 hektar sahədə, Bakı və Füzulidə isə üzərində narkotik vasitələr gəzdirən şəxslər saxlanılıb. Axtarış tədbirləri ilə Cavadxan qəsəbəsi ərazisində 1,5 hektar sahədə yabanı halda bitmiş, çəkisi 1 tona yaxın olan üzərində isə xeyli miqdarda narkotik vasitə aşkar edilib. Nizami rayon polis idarəsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Hicran Babayevdən 1 kg 650 qram tiryək və 9 kg 505,7 qram marixuana aşkar edilərək götürülüb. Paytaxta keçirilən daha bir əməliyyatla əvvəllər məhkum olunan Mehman Muxtarov saxlanılıb. Hüquq mühafizə orqan əməkdaşları həmin şəxsin üzərində 380,5 qram heroin aşkar ediblər. Biləsuvar rayon sakini olan iki nəfər isə eyni əməllə Füzulidə yaxalanıblar. Əvvəllər məhkum olunan Nazim Məmmədov və Şahqubad Həsənovun üzərində 1 kg 80 qram marixuana, 200 qramdan çox heroin və 13,37 qram həşiş aşkar olunub. Artıq bütün faktlarla bağlı cinayət işi açılıb. Münasibətlərin yaxşı tərəfi varsa, o da bizə dostlarımızın kim olduğunu göstərməsidir. Bakıda yaşanan quldurluq hadisəsi bu deyimi sözün həqiqi mənasında təsdiqləyib. Belə ki, maşınını satan şəxs dostunun hədəfinə çevrilib, nəticədə evinə basqın edilib, qızıl zinət əşyaları oğurlanıb. Bakı Şəhər Baş Polis İdarəsinin Cinayət Axtarış İdarəsi və Nizami Rayon Polis İdarəsi paytaxt sakinləri əvvəllər məhkum olunan Emil Budnoy, Elnur Əliyev, Elçin Nəsirov və Rakif Talıbovdur. 40 manat dəyərində nağd pulu və 800 manat dəyərində qızıl üzüyü ələ keçirib ona qarşı quldurluq etmişlər. Dəstə üzvləri hadisədən bir gün əvvəl görüşərək mənzilə daxil olmaq üçün xüsusi plan hazırlayıblar. Plana əsasən ev sahibinin Elçin adlı oğlu ilə dost olan Elçin nəsli. Evlə pulunu aparaq. Səhəri gündəki getdi axşam. Elçindən çıxdı getdi görüşməyə. Görüşdə biz üçümüz girdi görə. Əmin, mən, Elnur. Girdi evə, əl-ayağını bağladılar arvadan, mən də evə axtardım. Saxlanılan şəxslər barəsində Nizami rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Onların paytaxt ərazisində başqa cinayətlərdə iştirak edib etmədikləri araşdırmalardan sonra məlum olacaq. Vaxtı ilə ailəsində yaratdığı söz-söhbətə görə ögey qızından qisas aldı onun qızıllarını oğurlamaqla. Əməlindən peşman olan qadının törətdiyi hadisənin təfərrüatları qarşıdakı süjetdə. Abşeron rayon polis idarəsinə ərizə ilə müraciət edən Cəmilə Bayramova yaşadığı Xırdalan şəhərində yerləşən ev 1 mənzil 94-dən ona məxsus dəyəri 5000 manat olan qızıl zinət əşyalarının oğurlandığını bildirib. Əməliyyat tədbiri nəticəsində oğurluqda şübhəli bilinən Aidə Ələsgərova saxlanılıb. Məlum olub ki, Sumqayıtın Kateç qəsəbəsində yaşayan 48 yaşlı qadın sözü gedən mənzildə daya işləyib. Aidə Ələsgərovanın dediyinə görə zərər çəkən Cəmilə Bayramova onun ərinin əvvəlki nikahdan olan qızıdır. Cəmilə bir müddət xəstə olduğu üçün ayda evdə təmizlik işləri görərkən otaqların birindən bağlama tapıb. Bağlamaya olan marağı isə... Kriteriyaları gördüm, yox. Üstündə qiymətləri var, qızıldı. Əl vurmadım, bağladım, qoydum yerinə.
Mart ayı idi. Mən onlarda çoxdandan işləyirdim də. Elə bir noyabrdan işləyirdim mən onlarda, ondan da qabaq. Sonra götürdüm. Uşaq sırğaları idi 2 dənə, sonra 2 dənə qolbaq idi, sep idi, bir də sırğa idi və salın. Bir dəfəyə satmamışdım da, hissə-hissə satmışdım, lom qiymətinə götürmüşdülər. Tutduğu əmələ görə peşman olan Aidə Ələsgərova Cəmilə Bayramovadan qisas almaq üçün bu əməli törədib. Qardaşım dedi ki, daha belə olmaz da. Elə bir gecə bizi qolladılar evdən. Biz getdik maşında gecələri, oğlum mən yoldaşı qisas almaq üçün elədim, amma çox peşmanım. Qızılının birəzini qaytarmışam. Başqasının malına göz dikərək varlanmaq istədilər, ancaq qazancları qazamat oldu. Ölkənin müxtəlif bölgələrində mağazalara qənim kəsilən şəxslər saxlanılıb. Gəncədə mağazadan edilən oğurluq hadisəsinin üstü açılıb. Şəhər sakini Qəşəm Məmmədov polisə ərizə ilə müraciət edərək bildirib ki, aprelin 5-də ona məxsus mağazadan 550 manat pul, tütün məmulatı, spirtli içki və ərzaq məhsulları oğurlanıb. Keçirilən əməliyyat tədbirləri ilə cinayətin Gəncə şəhər sakinləri Ramazan Allahverdiyev, Rüyal Səfərov və Erik Vəliyev tərəfindən törədildiyi məlum olub. Həmin şəxslər saxməkdaşlarının apardığı əməliyyat axtarış tədbirləri ilə iyunun 5-də Natiq Cabbarova məxsus mağazadan 200 manat pul, danışıq kartları, tütün məmulatı və spirtli içkilər oğurlayan Bakı sakini, əvvəllər məhkum olunmuş Tofiq Şahbazov tutulub. Oğuzda isə iyunun 12-sində Namiq Məcidova məxsus mağazadan pul, tütün məmulatı və ərzaq məhsulları oğurlayanların kimliyi müəyyən edilib. Məlum olub ki, oğurluq hadisəsini törədənlər Göyçay rayon sakinləri əvvəllər məhkum olunmuş Elşad Hüseynov, Nurlan İsmailov və Elvin Usubovdu. Faktlarla bağlı araşdırma. Ödəmə terminalından 550 manat pul oğurlayan şəxs rayon sakini Məhəmməd Şəfiyev də onun barəsində artıq cinayət. 9 və 22 yaşlı iki gənc gəncin əməli onlara baha başa gəlib. Cinayətkarlardan birini yaxalayan sakinlər onu polisə təhvil verməzdən öncə döyüblər. Hücuma məruz qalan oğrunu sakinlərin əlindən hadisə yerinə gələn təhlükəsizlik əməkdaşları ala bilib. 3 cinayət faktı qeydə alınıb, onların da 33 istizlərlə açılıb. Cinayət məcəlləsinin müxtəlif maddələri ilə axtarılan 19 nəfər tutularaq istintaq orqanlarına təhvil verilib. Ölkənin avtomobil yollarında 2 yol nəqliyyat hadisəsi baş verib, nəticədə 3 nəfər ölüb, 1 nəfər isə yaralanıb. Daxili işlər orqanları əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotiklərlə bağlı 13, qanunsuz saxlanılan silah sursatla bağlı 1 fakt müəyyən edilib, cinayət törətdiklərinə görə 50 nəfər həbs olunub. Gün ərzində baş verən hadisə və kriminal xəbərlər barədə məlumatları isə daim aktiv olan 055-225-96-10 nömrəsinə zəng edərək də deyə bilərsiniz. Belə Murad, mənim bugünlük çatıracaqlarım bunlardan ibarətdir. Buyur, söz səndədir. Təşəkkürlər, minnətdar xəbərlərə görə və biz davam edirik. Bayaqki o tur paket məsələsi ilə bağlı yazanlar çoxdur, fikir bildirənlər çoxdur. Qarşılaşdıqları problemlə bağlı yazıblar ki, mən də keçən nə bilim ora getmişdim, belə eləmişdilər. Dedilər 4 ulduzlu oteldir, getdim gördüm ki, heç yarım ulduzluqdadır. Diqqətli olun, uzun sözün qısası. Adətən müqavilələrdə və sarı xırda hərflərdən yazırlar ki, insan tez onları oxuya bilməsin, üstündən keçib geçsin. O məsələlərə diqqət edin. Və biz davam edirik, digər xəbərləri çatdıracağım sizə. Və davam eləyəcəyik. Milli ağızla davam edirik xəbərlərimizə. Bu il, dünən belə bir xəbər vermişdik ki, bu il 856 şagird 12-ci sinifi bitirib və sosial mediada da belə bir sual yarandı. Niyə? 12-ci sinif nədir? Pilot layihədir, nədir? İndi buna rəsmi açıqlama var. Bu il ümumi təhsil məktəblərinin, müəssisələrinin 9-cu siniflərinin bu qədər, 11-ci siniflərinin bu qədər, 12-ci siniflərinin isə 856 şagird bitirib. Nədir? Deməli, 12-ci sinifi bitirən 856 şagirddən 13 nəfərə sağlamlıq imkanları məhdud olan uşaqlar üçün 5 nömrəli internat məktəbindədir. 843 nəfər axşam ümumi təhsil məktəblərində. Bax, bilindik ki, niyə 12 illik təhsildən gedirdi söhbət. Və Aznews Azın xəbəri ilə davam edirik. Erməni müğənnisinin bir statını çıxarıb başlığa. Dağlıq Qarabağ Azərbaycana məxsusdur. Erməni müğənni deyil. Bilirik. Bütün dünyada bilir. Qəbul olmayan istəyənlər var, istəməyənlər var. Hərənin haqqı öz boynuna. Bunu Ermənistanın Avroviziyadakı təmsilçisi Mukuçyandır familiyası. Yunanistanda olarkən yerli mətbuatı müsahibəsində deyib ki, o yadınızdadır da, Avroviziyada o əskini qaldırmışdı və o ilə bağlı sual veriblər, deyib ki, Dağlıq Qarabağ Azərbaycanı açıqlanıb. 2016-cı ilin əvvəlindən Azərbaycanda dünyaya gələn uşaqlara ən çox qoyulan adlar sırasında Yusif və Zəhra lideri eləyir.
Olanlar da Yusif, kızlar da Zehra. Deməli 1161 oğlana Yusif adı qoyulub, 1014 kıza Zehra adı qoyulub. Sonra 5 ildə, son 5 ildə 17917 oğlan Yusif, 17140 kıza Zehra adı verilib. Ən çox qoyulan adlar siyasında ilk onluqda bu adlar var. Nuray, Hüseyin, Fatimə, Əli, Aylin, Ayan, Zeynəb, Ömər. Davamı da gəlir. Murad da var aralarında yeri gəlmişdir. Və APA'nın yazdığı bir xəbərlə biz indi davam edirik. Günlərdir, bəlkə də aylardır bu xəbər gözlənilirdi. Əslində bu xəbərin necə olacağı maraqlı idi, amma belə bir xəbərin çıxacağı gözlənilirdi. Fed'dən gedir söhbət. Amerikanın federal ehtiyatlar sistemi uçuş dərəcəsini dəyişməyib, dedi APA. İndi biz iqtisadçı ekspert Samir Əliyevlə bu məsələni araşdıracağıq, müzakirə edəcəyik ki, nə deməkdir bu? Sadə insan bunu necə anlamalıdır? Samir bəy telefon xəttində olmalıdır, deyirlər. Hər vaxtınız xeyirli olsun, Samir bəy. Axşamınız xeyir. Hər vaxtınız xeyir bir daha. Siz də öz sosial media hesabınızda bu ilə bağlı yazdınız ki, bəs möcüzə baş vermədi, uçot dərəcələri dəyişmədi. Nədir? Bu uçot dərəcəsinin dəyişməsi nədir? Nə olan şeydir? Ümumiyyətlə, sadə insan, sadə Azərbaycan necə anlaya bilər bunu? Əlbəttə, bəlkə sadə vətəndaş üçün Fed'in uçot dərəcəsinin qaldırılması hər hansı bir mənanı vermir, amma ümumən götürəndə gözlənilirdi ki, iyun ayında Fed uçot dərəcələrini qaldırsın. Əgər uçot dərəcələrini qaldırsaydı, bu dünya bazarlarında dolların digər valyutaların münasibətdə bahalaşmasına gətirib çıxarardı. Dolların da bahalaşması öz növbəsində əmtə bazarlarına təsir etməli idi və əmtə bazarı deyilikdə təbii ki, bizim ağlımızda ilk növbədə neftin qiymətinə təsir göstərir. Samir bəy, üzr istəyirəm, məsələn, bu iqtisadi anlamda, ümumiyyətlə siyasətdə də hər hansı bir xəbər olanda bu birjalara həmin anda öz təsirini göstərir. Bu günlərdə manata xüsusilə bir təsirinin olacağını düşünürsünüzmü bu qərarın? Uçot dərəcələrinin qaldırılsaydı, bu manata əlavə bir təzyiq forması üçün özünü göstərərdi. Yəni, manatın ucuzlaşmasına təsir edərdi. Düzdür, bu güclü ucuzlaşmadan söhbət getmirdi. İndi dəyişmədi. Bu deməkdir ki, manat ən azı bir ay, nəzərə alaq ki, növbəti iclas iyul ayında keçiriləcək və iyul ayında da Fed'in uçot dərəcəsinin qaldırılıb-qaldırmaması müzakirə olunacaq. Deməli, ən azı bir ay manat rahat nəfəs alaq. Ucuzlaşıb, bir barelin qiyməti 1 dollar 1 sent azalaraq 49.68 təşkil eləyib. 50 dollardan aşağı düşdü artıq. Və Lentazın yazdığı xəbərlə biz yekunlaşırıq. Qızmar yay başlayır, temperatur 35 dərəcəyə çatacaq. Ha dedik ki, yağış yağır, soyuqdur, nə bilim, nə bu da yay. Gəldi, çıxdı. Özünüzə yaxşı baxın, özünüzü qoruyun. İstənilən hava şəraitində, istənilən halda ən önəmli məsələ sağlamlıqdır. İnsan səhətinin dəyərini onu itirəndə dərk edir. Sabah günorta yaşamaq gözəldir də hər birinizi bu məsələlərlə bağlı görüşəcəyik, gözləyəcəyik. 11 tamamda isə günlərincə deyəcəyik və gün ərzində olanları müzakirə edəcəyik. Hələlik.